Gələcəyə doğru şüarı ilə ən müasir rabitə və internet xidmətləri göstərən Naxtel Məhdud Məsuliyyətli Cəmiyyəti 113 baza stansiyası vasitəsilə Muxtar Respublikanın yaşayış məntəqələrinin 98%-ini əhatə edir. Naxtel hazırda 105 mindən artıq abunəçiyə mobil telekommunikasiya, danışıq, SMS, toplu SMS, internet və GPS monitoring xidmətləri göstərir. Ötən dövrdə dayanıqlı internet və danışığı təmin etmək üçün daha 20 baza stansiyası, məlumat hesablama və internet paketlərini idarə edən sistemlər alınır. Bunlardan 15-i istifadəyə verilib, 5 stansiyanın qurulması isə davam etdirilir. Abunəçilərə ölkənin digər regionlarında, milli, xarici ölkələrdə isə beynəlxalq roaming xidmətlərindən istifadə imkanları yaradılıb. 8 ölkədə roaming xidməti mövcuddur. Xidmətin aktivləşdirildiyi ölkə sayının 25-ə çatdırılması üçün işlər davam etdirilir. Naxtel Muxtar Respublikada və Azərbaycanın digər bölgələrində yaşayan abunəçilərin rahatlığını təmin etmək məqsədi ilə onlayn xidmətlərin sayını artırmağa başlayıb. Belə ki, şəbəkədə aparılan inteqrasiya nəticəsində ölkədə fəaliyyət göstərən banklar bir sıra əməliyyatlar zamanı göndərdiyi SMS-ləri Naxtel abunəçilərinə də göndərəcək. Muxtar Respublikada fəaliyyət göstərən Naxçıvan Bank, Kapital Bank, Azərtürk Bank, Rabitə Bank və Azərbaycan digər regionlarında fəaliyyət göstərən bankların kart əməliyyatları və digər əməliyyatlar zamanı göndərdiyi SMS-lər Naxtel nömrələrinə rahat şəkildə artıq sistemimiz tərəfindən inteqrasiya olunmuşdur və digər xidmətlərin də göndərdiyi qısa SMS-ləri artıq Naxtel nömrələri rahatlıqla qəbul edə bilərlər və abunəçilərimizi tam əmin edə bilərik ki, bu kimi platformalar da qeydiyyatdan asanlıqla keçə bilərlər. Digər bir yenilik isə balansın ödəniş aparatlarında asanlıqla artırılması əməliyyatıdır. Muxtar Respublikada Naxçıvan Bankın yerləşdirdiyi ödəniş aparatları və Azərbaycan digər regionlarında yerləşən Milli Ön, Emanat, Epress Pay kimi aparatlarda vətəndaşlar Naxtel nömrələrini də balanslarını rahatlıqla artıra bilərlər. Həmçinin onlayn ödəniş portallarında Hesabaz, Apple və digər portallarda Naxtel nömrələrinin balanslarını rahatlıqla artırmaq mümkündür. Şəbəkədə aparılan digər bir yeniliklə Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan e.gov və my.gov elektron hökumət portallarında abunəçilər öz adlarına olan nömrələri ilə qeydiyyatdan keçə biləcəklər. Naxtel abunəçiləri həmçinin Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin nəzdində yaradılan təhsil kurslarında keçirilən sınaq və Dövlət İmtahan Mərkəzinin bütün imtahanlarının nəticələri haqqında da məlumatlar ala biləcək. Muxtar Respublikada Təhsil Nazirliyinin nəzdində yaradılmış təhsil kurslarında sınaq imtahanlarında iştirak edən şagirdlər artıq Naxtel nömrələri vasitəsilə 70-70 qısa nömrəsinə SMS göndərməklə öz sınaq nəticələrini asanlıqla mobil telefonlarında görə bilərlər. Bundan əlavə Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi ali təhsil müəssisələrinə qəbul və magistr imtahanlarında iştirak edən abituriyentlər uyğun olaraq təhsil müəssisəsinin daxil olduqları təhsil müəssisəsinin adını və topladıqları balı 77-37 və 77-27 qısa nömrələrinə SMS göndərməklə əldə edə bilərlər. Novruz Məmmədov, Ramilə Rinadqızı, İlqar Məmmədov, xəbərlər.